Bismillah ve salatu ve selamu ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ve sellem teslimen kethiran ila yevmiddin emma ba'd. Hər birinizi Allahın salamına salamlayıram. Esselamu aleykum rahmetullahi ve berekatuhu. İnşallah bugünkü mövzumuz Loğman surəsinin 12-ci ayəsindən 19-cu ayəsinə qədər olacaqdır. Yəni, hər biriniz Loğman əleyhissalamı tanıyırsınız. Loğman elə bir salih kişi olub ki, yəni hikmətli kişi olub, salih kişi olub. Allah Azza və Cəllə Loğmanın oğluna tövsiyəsini Quran-ı Kərimdə nəql edib. Yəni, Loğman durub oğluna nəsihət edib və Allah Azza və Cəllə də onun o hikmətli nəsihətin Quranda nəql edir. Həqiqətən də bir salih qul üçün bu böyük bir, belə deyək, bir mükafatdır. Allah Azza və Cəllə sənin sözlərini öz şərəfli, hörmətli kitabında nəql eləsin. Deməli, əziz qardaşlar, Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, وَلَقَدْ اَتَيْنَا لُقْمَانَ الْحِكْمَةِ deyir, biz Loğmana hikmət verdik. Yəni, hikmət, əziz qardaşlar, gözəl danışıqdır, ağıllı danışıqdır, yerin bilməkdir, məsləhəni, yəni xeyri və şəri bilməkdir. Yəni, bir şəxsdə hikmət olarsa, deməli Allah Azza və Cəllə o şəxsə xeyr istəyib. Çünki Quran-ı Kərimdə Allah Azza və Cəllə Bəqərə surəsinin 269-cu ayəsində buyurur ki, yu'til hikmətə mən yəşə və mən yu'til hikmətə fəqad utiyə xeyran kəthira. Allah hikməti istədiyinə verir və Allah kimə hikmət verərsə, artıq ona çoxlu xeyir vermişdir. Bir var elmin olsun, amma hikmətin olmasın. Elmlə yanaşı hikmət də mühümdür. Ona görə də Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, mən Loğmana hikmət bəxş etdim. Çünki Loğman nəsiyyətində, dəvətində, xeyri və şəri bilməsində hikmət sahibi idi. Alimlər deyirlər ki, hikmət sahibi olmaq üçün bəzi səbəblər var, onları yerinə yetirməlisən. Birinci səbəb odur ki, çoxlu tədəbbür eləməlisən. Allah Azza və Cəllənin ayətləri haqqında çoxlu tədəbbür eləməlisən və təfəkkür eləməlisən və çox az danışmalısan. Çox az danışmalısan ki, Allah Azza və Cəllə sənə hikmət versin. Bütün demək olar ki, alimlərin əksəriyyəti qeyd ediblər ki, Loğman peyğəmbər olmayıb. Loğman sadəcə salih bir şəxs olub, daim elm məclisində olub, elm məclislərində iştirak edib, bütün belə deyək, həyati məsələlərində, şəri məsələlərində alimlərlə məsləhətləşib. Və onun bu sifətinə görə Allah Azza və Cəllə ona hikmət bəxş edib. Buna görə də bəzi alimlər deyiblər ki, Loğman nəbidir, yəni Loğman rəsuldur. Amma xeyr, Loğman sadə bir insan olub. Allah Azza və Cəllənin qulu olub, sadəcə Allaha itaət edən qul olub. Allah Azza və Cəlləyə çox zikr edən qul olub. Allahın əmrlərini yerinə yetirən qul olub. Allah da ona hikmət bəxş edib. Və əziz qardaşlar, qeyd etdiyim kimi, hikməti, əziz qardaşlar, yalnız və yalnız tədəbbürlə, təfəkkürlə, Allahla səmimi olmaqla və az danışmaqla əldə eləmək olur. Əgər bu sifətlər səndə olarsa, ola bilsin ki, Allah Azza və Cəllə sənə hikmət bəxş eləsin, sənə bəsirət bəxş eləsin. Çünki bəsirət nədir? Bəsirət, əziz qardaşlar, elm və helmlə insanlara yol göstərməkdir. Helm nədir, əziz qardaşlar? Helm odur ki, necə ki, Allah Azza və Cəllənin sifətlərindən biri həlimdir və onun helm sifəti var. Helm sifəti nədir? Allah Azza və Cəllə qulunu etdiyi günaha görə anında cəzalandırmır. Ona möhlət verir. Helm sifəti ilə ona möhlət verir. Anında cəzalandırmır. Yəni, helm yumşaq. Allah Azza və Cəllə qulu ilə yumşaq müamilə edir. Yumşaq müamilə edir ki, bəlkə qulum tövbə edər, bəlkə səhvin anlayar, bəlkə etiraf eləyər. Ona görə alimlər deyirlər ki, elmlə yanaşı, yəni helm də olmalıdır. Və bu ikisi birlikdə olduqda artıq
sənə hikmət verilmiş olur. Və neçə insanlar hikmətdən məhrumdur. Danışır və danışandan sonra nə baş verəcəyini bilmir. Belə deyək də, insan var ki, bir məsələ haqqında danışır, bilir ki, bu danışıqdan sonra hansısa bir fitnə ortalığa çıxacaq, 100% bunu bilir. Bununla yanaşı, məsələn, danışır. O danışma, qardaş, bu fitnədir. Fitnəni niyə qaldırırsan? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, fitnə yatmışdır, onu qaldırana Allah lənət edəsin. Yəni, müsəlmanların arasında fitnə fəsad törətmək, müsəlmanların arasını parçalamaq, həqiqətən də bu hikmətsizlikdir. Yəni, hikmətli insan müsəlmanları bir eləyər, müsəlmanları cəm eləyər. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, İhriz alə mə yənfəukə və istəin billə. Sənə fayda verən işlərlə məşğul ol və bu işdə Allahdan yardım dilə, Allahdan kömək istə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, İnnəməl ilmu bittəallüm. Həqiqətən elm öyrənməklə gəlir, yəni tədris almaqla gəlir. Vəl-hilmu bittəhəllüm. Hilm də yumuşaqlıqla gəlir. Yəni, sən insanlarla yumuşaq müamilə etsən, artıq sən hilmli olacaqsan. Həm evində hilmli olacaqsan, həm qardaşlarına qarşı hilmli olacaqsan, həm övladlarına qarşı, qonşularına qarşı, ümumiyyətlə bütün insanlara qarşı hilmlə müamilə edəcəksən. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bizə təşviq etmişdir ki, müsəlmanlarla gözəl davranaq. Və əziz qardaşlar, Allah azza və cəllə buyurur ki, biz loğmana hikmət bəxş elədik. Ardınca görün nə deyir? Ənüşkür lillah. Allaha şükr et. Yəni, hikmət veribsə Allah sənə, sən mütləq şəkildə şükr etməlisən Allaha. Çünki Allah azza və cəllə əmr edir ki, şükr et. Və alimlər deyirlər ki, nemət hikmətlə sabit olur və inkarla isə, nankörlüklə isə o nemət səndən qaçır. Əgər Allah sənə bir nemət veribsə, sən o nemətin qarşılığında şükür eləyərsənsə, o nemət sabit olur və davamlı olur və artır. Necə ki, Allah azza və cəllə Quran-ı Kərimdə buyurur ki, əgər şükür etsəniz, sizə olan nemətimi daha da artıraram. Və alimlər deyirlər ki, şükür dil, qəlb və əməllərlə olur. Müsəlman dili ilə Allahın nemətini etiraf etməlidir, qəlbi ilə o nemətin Allah tərəfindən gəldiyini bilməlidir və o nemətin qarşılığında Allah azza və cəllə ibadət etməlidir. Və yaxud o nemət mal, mülkdürsə, onu Allah yolunda sərf etməlidir. Və bunu belə edərsənsə, Allah azza və cəllə sənə verdiyi neməti artıracaqdır. Və əziz qardaşlar, alimlər deyirlər ki, əgər şükür etməsən, bunun Allah azza və cəlləyə heç bir zərəri yoxdur. Yəni, şükür etsən də, şükür etməsən də, bunun Allaha heç bir zərəri yoxdur. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisdə buyurur ki, Allah qudüs hədisdə deyib ki, əgər sizin əvvəlkiləriniz, yəni əvvəlki nəsillər, sonraki nəsillər, insanlar və cinlər, hamısı təqva əhli olsa, hamısı xeyir əhli olsa, hamısı Allaha ibadət edəsə, Allahın mülkündə heç nə artmaz. Bütün insanlar Allaha ibadət edəsələr, Allahın mülkündən heç nə artmaz. Yəni, insanların ibadətinin Allaha bir faydası yoxdur. Həmçinin də insanların naşükür olması, Allaha təşəkkür eləməsi Allahın mülkünə heç bir zərər vermir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, sizin əvvəlkiləriniz, sonuncularınız, insanlarınız, cinləriniz fasıq olsa, bu Allahın mülkündən heç nə azaltmır. Sadəcə Allah bizə şükr etməyi nə üçün əmr edir? Ona görə əmr edir ki, bizlər Allaha şükür etməyəndə artıq bizdə mənəvi boşluq yaranır. Daxilimizdə mənəvi boşluq yaranır və sıxıntılar olur, artıq qəlb sıxıntısı yaranır. Və qəlb sıxıntısı yarandıqda da insanın qəlbində olan iman gücü zəifləyir. İnsan necə belə deyək, güclü olur, qüvvətli olur, ruhan qüvvətli olur. Misal üçün, alimlər deyirlər ki, bizlər cəsədlərimizə xidmət edirik. Bu bədənə, cəsədə xidmət edirik. Necə xidmət edirik? Yeyirik, yəni içirik, yatırıq, istirahət edirik və beləliklə və digər
hisslərimiz ki var, onları yerinə yetiririk və bununla biz bədəni rahatlandırırıq. Bədənə istirahət veririk, bədənə qayğı göstəririk. Və bunların təsəvvür et ki, birini etməsən, məsələn, yatmasan və yaxud su içməsən, sənin cəsədin həqiqətən də zəifləyər. Qüvvən olmaz ayağa qalxmağa, qüvvən olmaz bir-iki addım atmağa. Eləcə də alimlər deyirlər ki, necə ki, bədənə xidmət edirsən, eyni zamanda da ruhuna xidmət eləməlisən. Ruhun da qidası var. Ruhun qidası Allahı anmaq, ruhun qidası Allahın sənə verdiyi nemətləri dilə gətirmək və onu qəlbində anmaq, qəlbində onun Allah tərəfindən sənə gəldiyini bilmək və əməllərlə də onun qarşılığını yerinə yetirmək. Əgər belə olmasa, Allaha biz şükür etməsək, bizdə mənəvi bir boşluq olacaq. Yəni, qəlbimiz boş olacaq. Və sonra da yavaş-yavaş Allah Azza və Cəllədən uzaqlaşacaq. Ona görə Allah Azza və Cəllə buyurur ki, Allaha şükür et. Sonra buyurur ki, فَاِنَّمَا يَشْكُرُ لِنَفْسِ Sən şükür etməklə yalnız özünə şükür edirsən, özünə. وَمَنْ كَفَرَ فَاِنَّ اللّٰهَ غَنِيٌّ حَمِدٌ Və kim nankorluq eləyərsə, Allah ğanidir. Yəni, qani heç bir şeyə ehtiyacı yoxdur. Həm də həmiddir. Yəni, təriflənəndir. Onsuz da sən Allaha təşəkkür etsən də, etməsən də, ona həmd etsən də, etməsən də, Allah zatı ilə tərifə layiqdir. Onsuz da Allah təriflənir. Göydə və yerdə nə vardırsa, hamısı onu tərifləyir. Ona ibadət edir, ona rüku edir, ona səcdə edir. Bütün məxluqatlar. Yəni, sənin tərifinə, sənin şükrünə Allahın ehtiyacı yoxdur. Ona görə alimlər buyurur ki, sənin şükrünün Allaha bir faydası yoxdur, sənin nankorluğunun da Allaha heç bir faydası yoxdur. Necə ki, Allah Azza və Cəllə İsra surəsinin 15-ci ayəsində buyurur ki, Mən ihtədə fə innəmə yəhdədi li nəfsi Kim hidayətdə olarsa, bu onun özü üçündür. Və mən dallə fə innəmə yadillu aleyhə Və kim zəlalətdə olarsa, bu da onun özü üçündür. Yəni, sənin özünə qayıdır, özünə. Yəni, özünə şükür etməməyin, hidayətdə olmamağın, yəni hidayətdə davamlı olmamağın sənin özünə zərərdir. Bunun Allaha heç bir zərəri yoxdur. Allah Azza və Cəllə Fatir surəsində buyurur ki, 16-cı ayədə, 15 və 16-cı ayədə, Yə əyyuhən nəs, əntumul fuqarau ilallah. Ey insanlar! Sizin hamınızın Allaha ehtiyacı vardır. Bizim hər birimizin aləmlərin Rəbbi olan Allah Azza və Cəlləyə ehtiyacımız vardır. Ona görə də bizim dilimiz daim onu zikr etməkdən yaşlaq qalmalıdır və onun nemətlərinə şükür etməliyik və qəlbimizlə anmalıyıq və Allah Azza və Cəlləyə gözəl şəkildə ibadət etməliyik ki, Allah Azza və Cəllə bizi sabit edəsin, qəlbimizi sabit saxlasın, ayaqlarımızı sabit qədəm saxlasın. Və belə olan halda, əlhəmdülillah, Allah Azza və Cəllənin bizim üzərimizə olan nemətlərinin çoxalmasını görəcəyik. Yəni, əyani olaraq görəcəyik. Bax, əziz qardaşlar, elə qullar var ki, Allah onları sevindirir. Necə sevindirir? Məsələn, Allah bizə nemət verir. Görürsən ki, o nemət bizə 3 il, 4 il, 5 il ərzində mərhələ gəlir. Və sən hiss eləmirsən ki, bu nemət sənə Allahdan gəldi. Sanki Allah Azza və Cəllə sənin ibadətinə görə və ibadətində olan naqisliyinə görə bəzən özün göstərmir. Amma elə qul var ki, əlin qaldırır, Allahdan bir şey istəyir, Allah ona anında verir, o qulu sevindirir. O qul həqiqətən hiss edir ki, Allah mənimlə bərabərdir. Allah mənimlədir, mənimlə birgədir. Yardımı ilə, köməyi ilə, dəstəyi ilə mənimlə birlikdədir. Yəni, Allahın dəstəyin açıq-aşkar görmək bir fərasətdir. Və biz çalışmalıyıq ki, Allahın bizə dəstəyin açıq-aşkar görək. Allah bizə necə dəstək olur, yəni qəlbimiz fərəhlənsin. Allah bütün misallardan ucadır. Bir qardaşımız gəlib bizi hansısa bir dünyavi sıxıntıdan qurtardıqda ona təşəkkür edirik, çox sağ ol deyirik, yəni ona minnətdar oluruq. Qəlbdə ona qarşı artıq sevgi başlayır, meyl edirsən həmin o şəxsə qarşı, yəni o şəxsin qeybətini kimsə edərsə onun qarşısına çıxırsan və s. və s. Yəni belə hallar olur.
Təsəvvür et ki, indi Allah bildirsə sənə ki, bu nemətləri qulum mən sənə verirəm, əyan göstərsə, açıq-aşkar göstərsə, sənin qəlbinin zəncirliyinə bax. Gör necə, yəni subhanallah, sən Allaha gözəl ibadət edərsən. Bu da əziz qardaşlar, Allahla sadiq olduqda Allah onu sənə göstərir, dəstəyini sənə göstərir. Amma bəzən qulun naqisliklərinə görə o dəstək sənə sanki gizli verilir. Gizli verilir, sən hiss eləmirsən. Elə bilirsən ki, bunu öz əməyinlə qazandın, öz belə deyək, fərasətinlə qazandın, öz ağlınla qazandın, özünə qaytarırsan, özünə. O nemətlərin, belə deyək, qarşılığında təşəkkürü özünə qaytarırsan. Mən elədim, atam elədi, dostum elədi, filan qardaş elədi, cəmaat elədi və s. və s. və s. insanlara qaytarırsan. Amma Allaha qaytarmırsan. Və bu da həqiqətən qulun qəlbində Allaha qarşı zəifliyin açıq-aşkar göstəricisidir. Sonra əziz qardaşlarım, Allah Azza və Cəllə necə ki, Loğman əleyhissalama hikmət verməsi haqqında danışır və o hikmətin qarşılığında şükür etməliyik və şükür etsək bizə xeyri var, nankörlük etsək onun bizə zərəri var. Sonra Allah Azza və Cəllə Loğman əleyhissalam haqqında yenə danışır. Deyir ki, وَإِذْ قَالَ لُقْمَانُ لِإِبْنِهِ وَهُوَ يَعِظُهُ Allah buyurur ki, Loğman bir zaman oğluna vaiz verərək söyləyir. Və bu ayənin önündə ya buneyyə deyir. Ey oğulcuğum. Yəni Loğman əleyhissalam oğlu uşaq olur. Yəni həddi buluq yaşında olur. Və ona oğulcuğum deyərək müraciət edir. Və bu da dəvətçinin və bir valideynin övlada qarşı sevginin göstəricisidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir zaman Muaz ibn Cəbəlin əlindən tutur, deyir, ey Muaz, vallahi deyir, mən səni sevirəm. Vallahi deyir, mən səni sevirəm. Muaz deyir, ya Rasulullah, mən də səni sevirəm. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, ey Muaz, hər namazdan sonra de ki, Allahumma a'inni alə zikrikə və şükrikə və husn ibadətikə. De ki, Allahım, mənə sənə zikr etməyə və sənə şükr etməyə və sənə Allahumma a'inni alə zikrikə və şükrikə və husn ibadətikə gözəl ibadət etməyə yardım et. Peyğəmbər sallallahu aleyhi və səlləmin nəsiyyətinə baxın. Deyir, ey Muaz, mən səni sevirəm. O sevgidən sonra o sevgini təvəccüh eləyir, Muaza o sevgini göstərir, sonra isə nəsiyyət edir. Təsəvvür edin ki, bizə belə nəsiyyət edən adam olsa, əlbəttə ki, qəbul eləyərik. Bizə nəsiyyəti belə deyək, insanlar içində nəsiyyət eləyirlər və yaxud hansısa bir qardaşdan xəbər göndərirlər və yaxud hansısa bir ağsaqqaldan xəbər göndərirlər. Bu halda insan nəsiyyəti qəbul etmir. Ona görə alimlər deyirlər ki, nəsihət əgər cəmaat içində olarsa, o nəsihət deyil, o eyibləməkdir. Sən insanı eybləyirsən. Ona görə alimlər deyirlər ki, nəsihətçi insanlara qışın günəşi kimi davranmalıdır. Yayın günəşi kimi yox. Yəni, insanlara qışın günəşi kimi davranmalısan. Necə? İşıq verməlisən, amma yandırmamalısan. Amma yayın günəşi işıq verir, həm də yandırır. Nəsihətçi bir insan qışın günəşi olmalıdır, qışın günəşi kimi olmalıdır. İşıq verməlidir, amma yandırmamalıdır. Bəzi insanlar işıq verir, həm də yandırır, yayın günəşi kimi. Artıq sən burada insanları eybləyirsən. Və Loğman əleyhissalama baxın, burada deyir ki, ya bu ney, ey oğulcuğum, ey gözəl oğlum, ey belə deyək, sevimli oğlum. Ya bu ney burada sevimləmək deməkdir. Ona deyir, ya bu ney. Və nəsiyyət edir ona. İndi nəsiyyətə başlayır, əziz qardaşlar. Gözəl muvizə edərək, hikmətlə oğluna nəsiyyətə başlayır. Və buyurur ki, ey oğlum, həqiqətən buyurur ki, lə tuşrik billah. Ey oğlum, Allaha şərik qoşma. Birinci dinin əslindən başlayır, tövhiddən başlayır. Və alimlər deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm də öz sahabələrini belə başlayardı. Yəni, Muaz ibn Cəbəli Yəmənə göndərərkən dedi, ey Muaz, sən kitab əhlindən bir qövmün yanına gedirsən və onlara ilk olaraq Allahın haqqından danış.
tövhiddən danış. Və Luqman əleyhissalam da burada da ilk öncə şirkdən başlayır, yəni dinin əslindən başlayır. Və bildirir ki, ey oğlum, şirk həqiqətən ən böyük zülümdür. Yəni Allaha şərik qoşma. Allaha şərik qoşma və bu ən böyük zülümdür. Bundan sonra əziz qardaşlar, Luqman yenə Allah Azza və Cəllə buyurur ki, artıq burada valideyndən başlayır. Deyir, وَوَصَّيْنَا الْاِنْسَانَ بِوَالِدَيْهِ Biz insana valideynlərinə qarşı gözəl davranmasını nəsihət etdik. Yəni, birinci tövhiddən başladı Luqman əleyhissalam. Artıq belə deyək, hikməti bildirdi. Sonra Luqman əleyhissalam gözəl müraciətə başladı və sonra dinin əslindən başladı və şirkin ən böyük zülm olmağını qeyd etdi. İkinci gəldi valideyn haqqında danışmağa. Buyurdu ki, Allah Azza və Cəllə Luqman əleyhissalam deyir ki, həqiqətən Allah valideynlərə gözəl davranmağı vəsiyyət etdi. Və deyir, həmələthu ummuhu vahnən alə vahnin. Çünki deyir, anası onu əziyyət üzərinə əziyyət gələrək daşımışdı. Yəni, insan ana bətnində belə deyək 8-9 ay olur. Ana belə deyək 2-3 aydan sonra əziyyət çəkir. Yatmağı, durmağı və s. yeməyi, içməyi həqiqətən də çox əziyyət çəkir. Sonra da Allah Azza və Cəllə buyurur ki, və fisəluhu fi ameyn və onu 2 ildə yedizdirib içizdirir. Yəni ona süt verir. Yəni onu yedizdirir və içizdirir. Və buyurur ki, ənəşkur li, mənə şükr et və valideykə iləyyəl məsir. Mənə və valideynənə şükr et, həqiqətən dönüş mənədir. Yəni Allah Azza və Cəllə öz haqqından sonra valideynin haqqından danışır. Çünki əziz qardaşlar, əgər sən hikmət sahibisənsə, Allaha şirk qoşmayasan. Sən hikmət sahibisənsə, sən valideyninlə gözəl davranacaqsan. Çünki valideyn sənə nə qədər əziyyətlər çəkib, yedizdirməyib, sənə yedirdib, geyinməyib, sənə geydirib, sənə sığınacaq verib, sənin üçün çalışıb, vuruşub, səhər işə gedib, axşam evə qayıdıb, əziyyətlər çəkib, bəlkə də sözlər götürüb, bəlkə də bəzi məqamlarda sənə görə özünü tutub saxlayıb. Yəni, valideyn həqiqətən də övladı üçün əziyyət çəkir. Və Allah Azza və Cəllə də o valideynin əziyyətini itirmir. Və burada bildirir ki, həqiqətən hikmət sahibi Allaha şirk bir tərəfə şirk qoşmaz, ikinci isə valideynləri ilə gözəl davranar. Sonra Allah Azza və Cəllə buyurur ki, وَاِنْ جَاهَدَاكَ عَلَى أَنْ تُشْرِكَ بِي مَا لَيْسَ لَكَ بِهِ عِلْمٌ فَلَا تُطِعْهُمَا Əgər bir valideynlər cəhd eləyərsə ki, mənə şirk qoşasan, və alimlər burada deyirlər ki, və baxın, batil əhli öz küfürlərin, öz şirklərin insanlara yaymaq üçün səy edirlər. Çünki ayədə keçir ki, cəhədəkə, yəni onlar ardıcıl, təkrar olaraq öz küfürlərin, öz şirklərin insanlara yayırlar. Və bu alimlər deyirlər ki, bunu bilən dəvətçi haqq dəvətdə tənbəllik etməməlidir. Çalışmalıdır insanlara Allaha çağırsın. Tək Allaha ibadət etsinlər insanlar və bu uğurda malı ilə, canı ilə çalışmalıdır. Necə ki, şirk əhli, küfr əhli bu yolda səy edir. Onlar malların, pulların, canların sərf edirlər ki, yer üzərində şirk olsun, fəsad olsun. Amma islah əhli isə bu məsələdə bəzən tənbəllik edir. Amma islah əhli daha çevik olmalıdır. Allahın dini yayılsın. Çünki əgər Allahın dininə yardım edərsənsə, Allah da sənə yardım edəcəkdir. Bu müvəqqəti dünyada ola bilsin, bəzi imtahanların olacaqdır, amma axirətdə əlhəmdülillah halın yaxşı olacaqdır. Amma bununla yanaşı Allah buyurur ki, və sahibuhuma fid-dunya ma'rufa. O, əgər valideynlər nankör olarsa, şirk əhli olarsa, küfr əhli olarsa, onlarla gözəl davran. Dünyada onlarla gözəl davran. Yəni, onların qayğısına qal, onlara belə deyək, maddi təminatın yerinə yetir, hətta mənəvi təminatın yerinə yetir. Yəni, Allah Azza və Cəllə hətta valideyn şirk əhli olarsa, küfr əhli olarsa, onların zəhmətini unutmur. Allaha küfr edirlər, Allaha şirk qoşurlar, amma onların Allahın qulları üzərində bəzi haqları var deyə Allah onların yaxşılığını unutmur övladlarına qarşı. Və deyir, ey mənim qullarım, mömin qullarım, onlarla gözəl davranın dünyada. Amma əgər
mənə itayətsizliyə sizi təşviq edərlərsə, onlara itayət etməyin. Və buyurur ki, وَاتَّبِي سَبِيلَ مَنْ أَنَابَ إِلَيْهِ Və bu işdə mənim Peyğəmbərimin və sahabələrimin davamçısı olun. Mənim Peyğəmbərimin və sahabələrimin yolunu tutun, gedin. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm valideynlərə qarşı necə olub? Hətta öləndən sonra, dünyasını dəyişdikdən sonra Peyğəmbər sallallahu aleyhi və səlləm valideynin qəbrini ziyarət edib. Hətta əvvəllər ona belə dua edirdi. Müşrik anasına Peyğəmbər sallallahu aleyhi və səlləm dua edirdi. Sonra Allah azza və cəllə qadağan elədi. Ya Rab, duanı qadağan edirsən. Heç olmasa onu ziyarət eləməyə mənə icazə ver. Təsəvvür et ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə deyək də, çox az yaşlı olarkən 5 yaşında anasını itirir. Anasını belə deyək də düz əməli görmür. Yəni, belə deyək, çox uşaq olanda, körpə olanda, 3-4 aylıq olanda Məkkəyə xəstəlik yayılır və uşağın Həlimə anamıza verir ki, süt anasına verir ki, onu yedizdirsin, içizdirsin və bir müddətdən sonra qayıdır və artıq anası xəstə olur və anası dünyasını dəyişir. Demək olar ki, anasını görmür, həqiqətən çox az görür. Və bununla yanaşı, bunun anasına qarşı sevgisinə bax, anasına qarşı məhəbbətinə bax, de, Ya Rab, Ya Rabdir, icazə verir, heç olmasa onun qəbrini ziyarət edin. Allah da icazə verir. İcazə verir ki, bəli, qəbrini ziyarət elə. Görün, müşrik anasına qarşı müamiləsinə baxın Peyğəmbər sallallahu aleyhi və səlləmin. Amma bizlər, hansı ki Peyğəmbər sallallahu aleyhi və səlləmi özümüzə nümunə götürmüşük, valideynlərimizlə bəzən çox pis davranırıq. Valideynlərimiz məsələn asiliyi var, fasiqliyi var, çox pis davranırıq. Amma dünyada onlarla çox gözəl davranmalıyıq. Onlarla gözəl keçinməliyik. Yəni, hikmət sahibi belə olar. Allah buyurur ki, biz Loğmana hikmət verdik. Hikmət verdi, başlayır Loğmanın sifətlərini söyləməyə. Loğman dəvətdə çox yaxşı idi. Müraciəti insanlara gözəl şəkildə edirdi. Sevərək insanlara müraciət edirdi. Və insanları şirkdən çəkindirirdi. Və insanları valideynlərinə qarşı gözəl davranmağı əmr edirdi. Və xatırladırdı ki, həqiqətən valideynlərin sizin üzərində böyük haqları var, böyük qayğıları var. Onları yerinə yetirməlisiniz. Və valideynləriniz əgər sizi şirkə, küfrə təşviq edərlərsə, məcbur edərlərsə, onlara deyir, itaət etməyin, amma dünyada onlarla gözəl davranın. Sonra Loğman aleyhissalam buyurur ki, nəsihət edir yenə, Allah buyurur, Ya buney, İnnəhə intəku misqalə həbbəti min xardəlin fətəkun fi saxratin əv fi səməvati əv fil ardi yəti bihallah. İnnəllaha latifun xabir. Hətta rivayətlərdə gəlir ki, əziz qardaşlar, bu ayəni tərcümə etməmişdən öncə Loğmanın oğlu deyir ki, ata deyir, bunları Allah hardan biləcək? Mən yaxşılıq etdim, yəni etmədim. Bunları Allah hardan biləcək? Loğman aleyhissalam da deyir ki, ey oğlum deyir, ey oğulcuğum deyir. Sən deyir, misqal qədər pislik etsən və bu pislik dağın altında da olsa, daşın altında da olsa və yaxud səmada olsa və yerin altında olsa, Allah deyir, onu aşkar edəcəkdir. Nə edirsən et, hansı yaxşılığı, hansı pisliyi, Allah azza və cəllə onu aşkar edəcəkdir. Yəni, Loğman əleyhissalam oğluna deyir ki, ey oğlum, istər günahın böyüyü olsun, istər günahın kiçiyi olsun, Allah bunları qiyamət günü sənə aşkar edəcəkdir. Yəni, sənin qarşına gətirəcəkdir. Ona görə diqqətli ol. Hətta biraz Loğman əleyhissalam oğluna şiddətli deyir, daşın içində olarsa, yerin altında olarsa, göylərdə olarsa, Allah deyir, onu aşkar edəcəkdir. Çünki o xəbirdir, hər şeyi dəqiqliklə biləndir və lətifdir. Hər şeydən də xəbərdardır Allah azza və cəllə. Nə edirsən, hamısını Allah azza və cəllə bilir. Sonra deyir, ey oğlum, ya buney, aqimis salə, namaz qıl deyir oğlum. Ey oğulcuğum deyir, namaz qıl. Sonra buyurur ki, və'mur bil məruf, eydir oğlum deyir. Yaxşılığı əmr et, insanlara xeyri öyrət, insanlara Allahın dinini öyrət, insanları Allaha çağır, nəsiyyət edir. Sonra deyir, vənhanil munkar və insanları pislikdən çəkindir. Qoyma insanlar pislik etsin, mani ol. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə buyurur ki, əgər bir münkər gördükdə nə edin? Onu əlinizlə qarşısını alın və yaxud dilinizlə qarşısını alın
və sonunda bunu da bacarmasanız, qəlbinizlə nifrət edin. Yəni biz müsəlman olaraq bir münkər gördükdə, əgər salahiyyətimiz varsa, onu əlimizlə inkar eləməliyik. Məsələn, görürsən ki, evdə oğul gedir, məsələn, faizə bankdan pul götürür. Bilirsən, bu haramdır və sən bunun qarşısını ala bilərsən və yaxud faizə maşın götürür və yaxud faizə ev alır. Sən bunun qarşısını ala bilərsən. Çünki sən onun üzərində, belə deyək, məsuliyyətin var sənin. Qarşısını ala bilərsən, amma almırsan. Və artıq yəni, burada sən yaxşılığı əmr etmiş sayılmırsan və onu pislikdən də çəkindirmiş sayılmırsan. Yəni, müsəlman əziz qardaşlar çalışmalıdır ki, münkəri əli ilə dəf eləsin. Əli ilə dəf eləmirsə, nəsiyyətlə, gözəl nəsiyyətlə o münkəri dəf eləməlidir. Sonra isə Luqmandır, ey oğlum, bunları etdikdən sonra namaz qılıb, yaxşılığı əmr edib, pislikdən insanları çəkirdikdən sonra bir məsələ var. O da ki, vasbir, səbr et, aləmə əsabək. Sənə gələn o müsibətə görə, sənə gələn bəzi problemlərə görə ey oğlum, səbr et. Çünki əgər sən yaxşılıqla məşğul olsan, mütləq şəkildə sənə imtihanlar gələcəkdir. Və bunun qarşılığında da müsəlman səbirli olmalıdır. Və buyurur ki, həqiqətən innə zəlikə min azmil umur. Həqiqətən deyir, bu çox əzimli bir işdir. Çox əzimli bir işdir. Namaz qılsan, insanlara yaxşılığı əmr edib, pislikdən çəkindirsən, o məsələyə görə, sənə gələn əziyyətlərə görə səbr etsən, həqiqətən bu əzimli bir işdir, möhkəm bir işdir. Sonra, bunu da deyim, bitirirəm inşallah. Sonra, Allah Azze ve Celle buyurur ki, Luqman Aleyhisselam oğluna deyir ki, وَلَا تُسَعِرْ خَدَّكَ لِلنَّاسِ buyurur ki, insanlardan təkəbbürlük edərək üç çevirmə. Alimlər deyirlər ki, burada, yəni əgər sənin qarşında bir nəfər danışırsa, sən təkəbbürlük edərək onu aşağı görüb üç çevirib gedirsənsə, artıq bu ayəyə daxilsən. وَلَا تُسَعِرْ خَدَّكَ لِلنَّاسِ İnsanlardan təkəbbürlüklə üç çevirmə. Görürsən, insandır, Allahın quludur, gəlir, sən təkəbbürlüklə ondan üç çevirirsən. Bu olmaz, qadağandır. Və Luqman Aleyhisselam oğluna nəsihət edir ki, ey oğlum, nabadə bu sifət səndə olsun. Niyə görə oğluna qadağan edir? İnşallah indi qeyd edəcəm. Sonra buyur ki, وَلَا تَمْشِ فِي الْأَرْضِ مَرَحَ Yer üzərində də loğa gəzmə, təkəbbürlü gəzmə. Olmaz yer üzərində loğa gəzmək, təkəbbürlü gəzmək. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, qəlbində misqal qədər təkəbbürlü olan şəxslər cənnətə daxil olmaz. Başqa bir hədisdə buyurur ki, təkəbbürlü insanlar qiyamət günü məhşərdə qarışqa kimi həşr olunacaqlar. Yəni o qədər balaca olacaqlar ki, insanlar onları görməyəcək. Sən Allah Azza və Cəllənin mülkündə özünə böyük göstərirsən. Mən edərəm, mən vuraram, mən dağdaram, mən alaram, mən beləyəm, mən əsəbləşdim, mənim qarşımda heç kim dayana bilməz. Mən belə. Baxırsan ki, Subhanallah, bu Allahın qulu özünü necə də böyük göstərir. Yəni səndən də böyük şəxslər, səndən də fəzilətli şəxslər, səndən də belə deyək, insanlar içində hörməti olan şəxslər heç belə etməyin. Onlar yalnız Allahu Akbar, Allaha görə başlarını aşağı əyiblər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm kimi qeyrətli kişi olmayıb. Peyğəmbər sallallahu aleyhi və səlləm kimi şücaətli, qorxmaz bir kişi olmayıb. Nə əvvəl olub, nə də sonra gələcək. Elə bir kişi olmayıb həqiqətən. Çünki ən kamil insandır, ən qeyrətli insandır. Təsəvvür edin ki, Yahudilər gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləmi söyür. O da deyir, aleykum. Söyürlər, o da deyir, aleykum. Və rivayətləri bilirsiniz. Bir rivayətdə Əbu Bəkir onlara qarşı belə deyək, təhqirlə cavab verir. Bir rivayətdə Ayşə anamız cavab verir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm həm Ayşəni anamızı, həm də Əbu Bəkir o məsələyə görə tənqid edir. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm inanın ki, onların onun qarşısına çıxardı. Necə ki, sahabələrdən biridir ki, Uhud döyüşündə müşriklər bizi sıxışdırdılar. Əbu Bəkir, Ömər və digərləri, böyük sahabələr. Hamımız deyir, Peyğəmbərə sığındıq. Elə deyir, onda güc var idi, qüvvət var idi. Hamımız deyir, onun ətrafına sığındıq, ona doğru qaçdıq. Peyğəmbər sallallahu aleyhi və səlləmdə 40 kişinin gücü olub. Amma o belə təkəbbürlü olmayıb. Daim başı aşağı olub, insanlarla gözəl müamilə edib, insanlara
belə deyək, gözəl nəsihətlər edib və insanları sevib Allah üçün. Amma bizlərə baxdıqda deyirik biz Peyğəmbər sallallahu aleyhi və səlləmin ümməti, onun davamçılarıyıq, belə deyək, bizim o sələfimizdir, ən gözəl nümunəmizdir. Amma özümüzə baxanda görürük ki, nə evimizdə, nə cəmiyyətimizdə onun əxlaqından heç birini insanlara nümayiş etdirə bilmirik. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmi nə üçün bu insanlar tanımamalıdır? Bizim cəmiyyət nə üçün tanımamalıdır? Və bizim cəmiyyətdə hansı kişilər tanınır, bilirsiniz? Bütün yazıçılar tanınır. İnan ki, Mirzə Ələkbər Sabiri bizim cəmiyyət Peyğəmbər sallallahu aleyhi və səlləmdən çox tanıyır. Get soruş, deyəcək, filan vaxt doğulub, filan vaxt ölüb, filan qədər poemaları var, nə bilim, satiraları var, filanları var. Hamısını deyəcəklər sənə. Hətta belə deyək, xarici yazıçılardan da sənə məlumat verə bilərlər. Amma Peyğəmbər sallallahu aleyhi və səlləm haqqında soruşsan, nə vaxt dünyaya gəlib, nə vaxt dünyadan köçüb, əsas fəaliyyəti nə olub, əsas məqsədi nə olub, yəni görürsən ki, bilmirlər. Niyə bilmirlər? Çünki biz onu cəmiyyətə yaxşı tanıtdıra bilmirik. Onun əxlaqını insanlara gözəl şəkildə göstərə bilmirik. Onun həyatını insanlara danışa bilmirik. Və özümüz də inanın ki, bilmirik. Və soruşsan ki, Peyğəmbər sallallahu aleyhi və səlləm həyatını oxumusan, neçə döyüşü olub, görürsən ki, yəni bilmir. Falan döyüşdə, məsələn, Xəndək döyüşündə nə hadisələr olub, Huneyndə hansı hadisələr olub, və s. Bədirdə, Uhudda hansı hadisələr olub, sən bunları əzbər bilməlisən, əzbər. Çünki o sənin Rasulundur, qudvandır, nümunəndir, onun bütün işlərini bilməlisən. Onun əxlaqını insanlara göstərməlisən. Deməlilər ki, bax, budur Peyğəmbər sallallahu aleyhi və səlləm ümməti. Muhammed sallallahu aleyhi və səlləmin davamçısı, bax, belə olar, əxlaqlı olar, ədəbli olar. Amma bəzən görsən ki, yəni son vaxtlarda biz eşidirik də, bu, filan belə elədi, filan belə elədi, filan belə elədi. Qardaşa qarşı keçəcəyi yox. Keçmək söhbəti yox deyir qardaş. Silib atmaq, ancaq silib atmaq. Keçəcək yoxdur. Borcu olur, məsələn, qardaşın qardaşa borcu olar da, qardaş. Yəni, belə də bizdən əvvəlkilər, belə də kişilər də görmüşük də, kişinin kişiyə borcu olub. Həmişə belə eşitmişik. Kişinin kişiyə borcu olar. Möhlət verilib, borc qaytarılıb bilməyəndə müəyyən vasitələrlə o həll olunub. Amma indiki cəmiyyətdə görürsən, bir qardaşın bir qardaşa belə borcu olur. Onu şişirdir, insanlar içine qaldırır, biyabır eləyir, filan qardaşım mənə filan qədər borcu var, nə. Artıq yəni bu artıq qardaşlıq aradan qalxır. Onun üçün əziz qardaşlar, bizlər təkəbbürlü olmamalıyıq. Necə ki, Loğman əleyhissalam öz balaca oğluna nəsihət edirdi. Ey oğlum deyir, insanlarla təkəbbürlü davranma, onlardan təkəbbürlü də üç çevirmə və yer üzərində də lovğa gəzmə. Çünki deyir, İnna Allaha la yuhibbu kulla muxtalin faxur. Çünki Allah lovğalıq edib təkəbbürlü edənləri sevməz. Yəni bizim Rəbbimiz lovğalıq edib təkəbbürlü edənləri sevməz. Sonra Loğman yenə nəsihət edir və sonuncudur əziz qardaşlar, bilirəm uzatdım, haqqınızı halal edeyim. Sonra buyurur ki, vaqsid fi məşşikə. Buyurur ki, ey oğlum deyir, yerişində müvazinəti gözlə. Yerişində müvazinəti gözlə. Vağdud min savtikə. Səsində də səsini aşağı danış. Qışqıra, bağıra, insanlara müraciət eləmə. Və burada Loğman misal çəkir. Deyir ki, həqiqətən də innə ənkərəl əsvati lə savdul həmir. Ey oğlum, həqiqətən ən pis səs uzun qulağın səsidir. Loğman əleyhissalamın bu nəsihətini Allah azza və cəllə bəyənir və onu öz kitabında Allah azza və cəllə qeyd edir. Görün, nə gözəl ata olur, nə gözəl nəsihətçi olur, nə gözəl Allahın dininə insanları dəvət edir. Və bildiniz ki, Loğman nəyi öz oğluna aşıladı? Uşaq yaşaykən şirki qadağan etdi, valideynə gözəl müamiləni əmr etdi və namaz qılmağı əmr etdi və yaxşılığı əmr etməyi, pisliyi qadağan etməyi əmr etdi, təkəbbürlü olmamağı, lovğa olmamağı, yerişində müvazinəti göstərməyi və asta səslə danışmağı öyrətdi. Və bu sifət əgər bir şəxsdə olarsa, həqiqətən o hikmət sahibidir.
Allah Azza və Cəllə ona görə buyurmuşdur ki, həqiqətən biz Loğmana hikmət bəxş elədik. Və bu sifətlərə görə. Və bu qədər əziz qardaşlar, Allah bizə işlə faydalanı etsin. Subhanakallahumma bihamdik, əşhədu en la ilahe illə ente, estağfiruke və etûbu ileyk.